I got money kinda long, what you gon' say? I took a girl, now she gone, what you gon' say? It's money faded, it gon' happen, I just don't play. I count these bags, I'm on a mission, I'm my own race. Girl, she kinda love me, got her diamond on her face. She love it when I choke her, gotta squeeze her by her waist. I had to do it dirty, y'all went and did the race. Find another one Latina, yeah, she got a pretty face. Həqiqətən də bu mənim Portuqaliyadan kənarda ilk təcrübəmdir. Ölkə xaricində heç vaxt oynamamışdım. Başqa ölkə klublarından mənə çoxlu təklif olmuşdu. Özüm də xaricdə təcrübə keçirmək istəyirdim, amma gələn təkliflər ciddi deyildi və reallıqda məni maraqlandırmırdı. Bu isə mənim gəlib burada özümü göstərməyim və Avrokuboklarda iştirak etməyim üçün böyük imkandır. Bura gəlməzdən əvvəl ailə, yoldaşım, atam və anamla məsləhətləşdim. Onlar da mənə neftçiyə qoşulmağı tövsiyə etdilər. Hazırda ağlımdan keçən ən böyük məqsədim Azərbaycan çempionluğu titulunu qazanmaqdır. Bundan əlavə, Çempionlar Liqasında bacardığımız qədər irəli getməyimizi istəyirəm. Əgər Çempionlar Liqasında çox irəliyə bilməsək, heç olmasa Konferans Liqasının qrup mərhələsində yerimizi təmin edək. Təlim-məşq toplanışı çox yaxşı gedir. Bu, mənim üçün böyük təcrübədir. Yavaş-yavaş komandaya uyğunlaşmağa çalışıram. Buradakı oyuncuların fərdi keyfiyyətlərindən çox təcrübləndim. Olduqca yaxşı futbolçulardır. Yenə deyirəm, adaptasiyam yaxşı gedir. Çünki ilk gündən məni yaxşı qarşıladılar. Komandaya uyğunlaşmağımla bağlı problem olacağına inanmıram. Komanda yoldaşlıq oyunlarında fiziki cəhətdən bir az yorğun görünürdü. Təlim məşq toplanışında olduğumuz üçün bu normaldır. Həm də hazırlıq maçlarında nəticə elə də önəmli deyil. Ümumilikdə məşqçinin tapşırıqlarını yerinə yetirməyə çalışırıq ki, həm Avrokubok, həm də çempionat oyunlarına tam hazır olaq. Deyərdim ki, oynadığım hər iki mövqədə özümü çox rahat hiss edirəm. İstər müdafiənin sol, istər sağ cinahında, istərsə də hücumda rahatam. Buna baxmayaraq, baş məşqçi məni hansı mövqədə oynatsa, orada özümü ən yaxşı tərəfdən göstərməyə çalışacaq. Tbilisi Dinamosunun bir neçə oyunundan epizodları artıq izləmişik. Hazırda Gürcüstan çempionatı davam edir. Buna görə də bizimlə müqayisədə rəqib fiziki cəhətdən daha da formadadır. Məncə, çətin oyun olacaq. Bununla belə gücümüzə uyğun rəqibdir. Maksimum yaxşı nəticə qazanmağa çalışacaq. Azarkeşlərə bildirmək istəyirəm ki, öz işimə çox məsuliyyətli yanaşıram. Əlimdən gələn edəcəm ki, oyunumla komandaya xeyrim dəysin. Əgər qol və məhsuldar ötürmələrlə fayda versəm, daha da yaxşı olar. Söz verə bilərəm ki, hər şeyin yaxşı olması üçün əlimdən gələn edəcəm.